Telman bəy, bilirsiniz, vətən müharibəsindən sonra ordumuzun potensialının artırılması üçün mütəmadi olaraq hazırlıqlar həyata keçirilir. Ard-arda biz təlimlərin keçirildiyini görürük. Ermənistanın artan təxribatları fonunda sizcə quru qoşunların, eləcə də hərbi hava qüvvələrinin keçirdiyi elə bu təlimlər bir mesajdır mı, yoxsa necə qiymətləndirmək olar bunu? İlk önce ben deyirdim ki, yox, bunlar bütün bu keçirilən təlimlər plana uyğun həyata keçirilir. Çünkü 2002-ci ilin planı əsasən bu təlimlər həyata keçirilməlidir ta ilin sonuna qədər. Burada təbii ki, qış təlimləri də nəzərə alınır, yaz, payız və yay təlimləri də nəzərə tutulur. Təbii ki, bu ard-arda bu keçirilən bu təlimlər plana uyğun olduğu üçün üstəlik də müəyyən qədər Ermənistan tərəfinə bir daha bir mesaj mənasını daşıyır ki, yəni Azərbaycan ordusu öz gücünü və qüvvətini getdikcə daha da təmkinləşdirir və gücləndirir. Qeyd etdiyiniz kimi siz Telman bəy vurğuladınız, təbii ki bu döyüş planına əsasən keçirilir və ordunun mövcud potensialının daha da artırılması üçün nəzərdə tutulur ki biz mütəmadi olaraq bu istiqamətdə təlimlərin həyata keçirildiyini şahid olur, amma yəni təbii ki xüsusən də son günlər təxribatların artması bu məsələni aktuallaşdırır. Diqqətinizi çatdıraq ki bir neçə gün əvvəl Ermənistan, daha doğrusu erməni qanunsuz silahlı birləşmələri sülh məramları nəzarəti altında olan torpaqlarımızda təxribat törətməyə cəhd elədilər. Yəni sərgər qazmağa çalışırdılar ki, qarşısı vaxtında alındı Müdafiə Nazirliyinin, daha doğrusu ordumuzun bölmələri tərəfindən. Bu dəfə də Tərtərin Suqovşan yaşayış məntəqəsində belə bu cür təxribatın şahidi oluruq. Yəni Azərbaycan ordusunu yəqin ki siz də xəbərdarsınız ki, birazın görüntüləri də ekranlara gətirəcəyik. Hərbi Azərbaycana məxsus hərbi avtomobil dəstəsi sülh məramları müşayiəti ilə Ağdərə-Kəlbəcər yolundan istifadə edərək Kəlbəcər istiqamətində hərəkət edirmiş, amma Ağdərədən keçərkən mülkü geyimdə olan 200-ə yaxın erməni tərəfindən yol kəsilib və yük daşıyan avtomobillərin hərəkətinə imkan verməyiblər. Və gördüyümüz mənzərə nədən ibarətdir? Sülh məramların müdaxiləsi, qətiyyətsiz müdaxiləsi, hətta bunu xüsusi olaraq vurğulaya bilərik. Nəticə verməyib, hərəkəti davam etdirmək mümkün olmayıb və yük maşınlarının müəyyən hissəsi, ki əksəriyyəti demək olar ki, Suqovşuna geri qayıdıb. Səngər qazana göz yuman sülh məramlıları niyə burada vəzifəsinin öhdəsindən gələ bilmirlər? İstəmirlərmi, yoxsa gələ bilmirlərmi? Bu məsələni dəqiqləşdirmək istəyərdik. Bilirsiniz, biz bu məsələyə dəfələrlə toxunmuşuq və dəfələrlə də qeyd eləmişik ki, hal-hazırda Qarabağda qalıb yaşayan ermənilərin əksəriyyəti, xüsusən də Ağdərə istiqamətində və Ağdərədə dislokasiya olunmuş həmin o qondarma rejimin, o ümumi qoşun ordusunun 38-ci əlahiddə dağ atıcı taborunun Atek kəndindəki yerləşən sakinləri və Ağdərədəki Tonaşendəki 7-ci dağ atıcı alayının hərbi qulluqçuları müqavilə əsasında qulluq edən həmin o kəndin sakinləri olublar. Yəni bir sözlə Ağdərə sakin, erməni sakinləri olan insanlar olublar. Və müharibə bitdikdən sonra həmin o vurğuladığım həmin o bölgədəki olan dislokasiya olunmuş hərbi hissənin bütün silah-sursat hər hansı onlar tərəfindən daşınladı Ağdəriyə və hal-hazırda Ağdərədə məskunlaşıb qalan ermənilərin hər birinin evində silah-sursat mövcuddur. Yəni, bütün bunlara baxaraq ona görə dəfələrlə biz demişdik ki, mütləq şəkildə Azərbaycan tərəfi gərək Ağdərədə bir rejim yaratsın və orada müəyyən qədər təmizlik işləri aparsın və bütün evlər bir-bir yoxlanılsın və bütün o silahlar onların əlindən alınsın. Təbii ki, burada müəyyən zaman bir müddət bir zaman vermək lazımdır ki, onlara könüllü şəkildə o silah-sursatları Azərbaycan tərəfinə qanuni şəkildə təhvil versinlər. Ona görə də həmin o alayda iştirak edən və onlarda çalışan o müqaləli ermənilər sakinləri özlərinin kifayət qədər silah-sursatları özlərindən daşıyıblar və hal-hazırda Ağdərədə onlarda o əllərində o silahlar var. Mövcuddur. Bu təbii ki, bu birinci hadisə deyil. Siz əgər xatırlırsınız da 2001-ci ilin oktyabr ayında da belə bir hadisə baş verdi. Deməli, xüsusən də Tərtərdən Ağdərə və Kəlbəcəl istiqamətinə gedən mülki əhaliyə qarşı, mülki maşınlarımıza qarşı onların o təxribat qüvvələri tərəfindən atəşlər açıldı, müəyyən qədər zərər dəydi və bu daimi belə bir hadisələr daimi davam etməkdə gedir, yenə də davam edir. Ona görə də bugünkü sonuncu hadisəni də mən bir şey də qeyd edirəm ki, burada artıq hərbi qüvvələr, hərbi təyinatlı
Məsəl üçün orada yük daşımaların qarşısını 200 nəfərə yaxın hansısa bir erməni sakinin o qarşısını kəsib və burada sülh məramları müəyyən qədər təsir edə bilməməkləri bu bir tərəfdən yaxşı haldan hal deyil. Yəni buna görə də bu baxımdan Kəlbəcərə, Ağdərədən və yaxud da ki su qovuşandan o istiqamətə doğru hərəkət etmək üçün mütləq və şəkildə o yollar təhlükəsizliyi qorunmalıdır və Azərbaycan tərəfi bu yollara, bu kommunikasiyalara mütləq şəkildə nəzarət eləməlidir. Bunun nəzarətdən də yerə də biri yeganə yollardan biri budur ki, ya həmin o sülh məramlarla birgə Azərbaycanın sülh məramlı qüvvələri də mütləq şəkildə iştirak eləməlidir paralel və yaxud da ki həmin o yolların ermənilərlə birgə, vaxta ki Sovetlər dönəmində necə idi? Həmin o yollar erməni sakinlərindən birgə istifadə olunurdu. Və bütün bu məsələlər yenidən demək olar ki ortaya gündəmə gətirilməlidir və bu məsələlərin çözümü üçün müəyyən qədər müvafiq işlər görülməlidir. Bu birinci hal deyil. Mən düşünürəm ki, belə halların qarşısını almaqdan ötəri mütləq və mütləq şəkildə nə etmək lazımdır? Azərbaycanın qanunları çərçivəsində həmin Qarabağ erməni bugün Azərbaycan vətəndaşı olan Qarabağ erməni sakinlərini müəyyən qədər düşünürəm ki, cəzalandırmaq lazımdır. Yəni bu hallar cəzasız qaldıqca oradakı ermənilər müəyyən qədər yenə də o ideyalarını irəli sürürlər və yaxud da ki digər əməllərə əl atırlar. Revanşist əməllərinə əl atırlar, atəş açırlar və o qanunsuz silahlı, üstəlik də o qanunsuz silahlı qüvvələri müəyyən eləmək də çətindir. Bilirsiniz, onlar səhərlər, günortalar mülki əhali kimi, yəni mülki geyimdədirlər. Tutalım ki, təsərrüfatla məşğullar, amma qaranlıq düşür, gecə baş verir. Burada həmin o mülki insanlar dönüb olurlar, nə terrorçular və yaxud da ki separatçılar. Əllərinə silah alırlar və başlayırlar nə etməyə? Həmin onların olan o əraziləri güya Azərbaycandan qorumağa. İndi burada təbii ki, ən böyük rol kimin üzərinə düşür? Burada müvəqqəti olaraq həmin o Rusiya sülh məramların burada dislokasiya olunmuş qüvvələrin üzərinə düşür. Üstəlik də ki, Türkiyə və Rusiya birgə monitoringin də üzərinə düşür. Burada yəni onlar da kənarda qalmamalıdır bu məsələlərdə. Müəyyən qədər nəsə suskunluqdur. Mən son zamanlar ümumiyyətlə bu monitoringin fəaliyyətindən heç bir məlumatım yoxdur. Heç bilməyəm onlar ümumiyyətlə nə işlə məşğuldurlar. Heç bir açıqlama yoxdur, heç bir hesabat yoxdur. Azərbaycan mətbuatı və yaxud da ki Azərbaycan cəmiyyəti onların fəaliyyətindən ümumiyyətlə demək olar ki məlumatsızdır. Ona görə də biraz bu məsələlərdə aktivlik lazımdır və bütün bu məsələlərə cavab olaraq, bütün məsələlərə mövqe bildirmək üçün həmin o monitoring mərkəzinə də müraciət eləmək lazımdır ki, bu nə deməkdir, bu nə baş verir burada, bu niyə belə baş verməlidir bu hadisələr. Ona görə baxımdan mən düşünürəm ki, həmin o bugün son bu hadisələr ki baş verdi, Tətərdən üzü Kəlbəcərə doğru gedən Ağdərədə ki bu insidentlərdə bilavasitə həmin o sülh məramlı qüvvələrin demək olar ki ikili standartlara mən belə demək istərdim ki ikili standartlarla yanaşmasından irəli gəlir. Bu nə deməkdir? Yəni müəyyən qədər bir Azərbaycan tutalım ki bir vətəndaş istəyirsə tutalım ki Laçın yolu ilə, koridor ilə, yolu ilə getsin Şuşaya, dərhal orada problemlər yaradırlar, dərhal orada qarşılarını kəsildi. Çox zamanla imkan vermirlər ki o yollardan istifadə eləsinlər. Amma burada bu qədər imkan yaratmaq, bu ermənilər üçün bu qədər şərait yaratmaq, bütün bunlar ondan irəli gəlir ki, onlarda bir arxayınçılıq var. Ona görə bax bunları, yəni mən oradakı o erməni qüvvələrin hasılar ki, qabı, mən onları heç də çoxsunu tutarım ki, oranın vətəndaşı qəbul eləmirəm. Onlar yenə qeyd edir, amma səhərlər mülki geyimdərlər, gecə bilmirsən onlar kim olurlar? Terrorçu olurlar. Çünki əllərində silah varsa və istədiklərini əgər orada edirlərsə, həyata keçirdirlərsə, bu bilavasitə artıq Azərbaycana qarşı ermənilərin yenə də revanşist və bir qeyri-qanuni bir mesajıdır. Bunlar cəzalarını mütləq şəkildə almalıdırlar. Cəzasız qaldıqca daha da vəziyyət ağırlaşacaqdır, daha da vəziyyəti gərginləşdirəcəklər və buranın da elə istədikləri budur ki, dünya ictimaiyyətin diqqətini burada vəziyyəti gərginləşdirdikcə, dünya ictimaiyyətin diqqətini buna cəlb eləsinlər. Üstəlik də bir şey də unutmamalıyıq ki, bu son layihələrdə yeni ki yollar çəkiləcəkdir ermənilər üçün, Laçın koridoru bağlanacaqdır, bunlar üçün alternativ yol açılacaqdır. Görürsünüzdən talın ki, Laçından Ağdəriyə və oradan da o istiqaməti Kəlbəcərdən Gəncəyə gedir. Və bu layihənin həyata keçirilməsi məhz o bölgələrdə olacaqdır və o bölgələrdə o yollar çəkiləcəkdir. Məhz bu səbəbdən də ardıcıl olaraq, davamlı olaraq həm istiqaməti Kəlbəcərdən, Ağdərədən bu vəziyyətdə burada vəziyyəti gərginləşdirir ki, o yollar açılsa da belə ermənilərin təhlükəsizliyi üçün bu yollar heç bir effektiv olmayacaq. Laçın koridoru elə olduğu kimi qalsın, biz də həmin o Laçın koridorundan istifadə edək. Yəni təbii ki, Azərbaycan tərəfi bu tüm o ermənilərin tərəfinin niyyətini, o çirkli niyyətlərini bəllidir, bilir ki, məqsəd nədir.
Hər birimiz də bunu bilirik. Məqsədləri budur. Ona görə baxımdan mən düşünürəm ki, bunlar öz cəzalarını gec-tez almalıdırlar. Lazımi cəza almadıqca bunlar daha da ayaqları yer alır və çalışırlar ki, Azərbaycanı bu cür yumruq göstərsinlər ki, biz buranın yiyəsi, biz buranın sahibi. Təşəkkür edirik sizə, Telman bəy. Minnətdarıq efirimizə bağlandığınız üçün.